Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Yeni idman layihəsi ilə qarşınızdayıq. Əlbəttə ki, yenə də ölkənin ən qabaqcıl, ən titul idmançıları bizim qonağımız olacaqlar. Amma bir məsələni qeyd edeyim ki, bu dəfə onlar öz idman növündə yox, başqa idman növündə qüvvələrini sınayacaqlar və əlbəttə ki, yeni layihə isə 2024-cü ildə qonağımız kim ola bilərdi? Bizim Olimpiya çempionumuz Hidayət Eyvərək. Hidayət, xoş gəlmişsən proqramımıza. Səni bir min dəfə, milyon dəfə təbrik etmişik, amma yenə də kanalımız adından sənə təbrik edirik, xeyirli olsun. Belə istərdim, yavaş-yavaş biraz həmin o apavadan biraz da danışaq. Bugün Hidayət əbəs yerə meydanda deyil, çünki özü də dedi ki, mən cüdodan başqa futbol da çox xoşlayıram. Hidayətin futbol bacarığında biz bugün gələcəyik. Nə fikirləşsən futbol haqqında bugün? Yəni, cüdoda kim uğurlu ola biləcəksən, yoxsa necə? Cüdoda kim ne olmasa da uğur olacaq inşallah. Hə, səndə uğur artıq sənə belə deyil, bir sirrivə çevrilib. Hidayət, necədir ümumiyyətlə, qəbul edə bilmirsən Olimpiya çempionluğunu? Yəni, bu apavanı istərdim biraz bizimlə bölüşəsən. Həqiqətən də gözəldir Olimpiya çempion olmaq, amma hələ ki, ABABA-ya örgəşməmişəm. Örgəşməmişəm. İstəmirəm də örgəşməmişəm. Bilirəm ki, təbriklər, ardıcıl hamı yanına gəlir, nəsə, yəni həmin o keçmiş vaxtları xatırlayırlar. Sən yəni, uzun yolun oldu yəni bura gələnə kimi. Birdən-bir Olimpiya çempion olmadın, uzun bir marafon qət etdin. Və, amma bildiyim qədər ilə məşqlərə artıq qayıtmağı planlaşdırmışsan və tam güclə deyəsən növbəti sikl hazırlıq gedəcək. Əlbəttə ki, oktyabrda inşallah başlayacağam. Aha. Qarşıda 4 ildə var, Avropa dünya çempionatları var. Məqsəd də 2-ci Olimpiya çempionatında. Sən əlbəttə ki, uğurlar arzulayırıq burada. Hidayət bugün 3 challenge-də iştirak edəcək. Cüdoda qabağına çıxan yoxdur. Baxaq görə zərbələrinin qarşısını kim alacaq. Bunu biz bir qədər sonra biləcək. Biz isə məhz bu çəkilişdə göstərdiyi dəstəyə görə Askarenaya və xüsusilə də Şəfa futbol klubuna öz təşəkkürümüzü bildiririk. Başlayaq. Dəyərli izləyicilər, elə bilməyin ki, bizim Olimpiya çempionumuz Hidayət Heydərova bugün hər hansı bir güzəşt olacaq. Yox, hər şey ədalətli şəkildə və bugün bizim qapçımız Şəfa klubunun qolkiperi, onu köhnə futbolçular çox yaxşı tanıyırlar, Vaqif Şirinbəli. Vaqif, xoş gördük sənə də proqramımızda. Çox sağ olun, çox sağ olun. Olimpiya çempionu ilə üzləksən bugün. Nə fikirləşsən? Yəni, futbolçu deyil, amma ən azından bilirsən ki, o fiziki qüvvət, güc. Fiziki qüvvət, qızıl medal motivasiya. Biz Hidayəti təbrik edirik və dəfələrini görmüşük ki, bizim cüdoçularımız və güləşimiz çox yaxşı futbol oynayırlar və çox gözəl zərbələrə maliklər. Ona görə bugün maksimal dərəcədə çalışacaq ki, qol buraxmayaq. Uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun. Deməli, birinci challenge-imizə başlayırıq. Mən kənardan diaqonal şəkildə Hidayət Heydərova, Olimpiya çempionumuza pas atacam. O isə topu saxlayandan sonra Vaqif Şirinbəylini məyus etməlidir. Vaxt itirmirik, başlayırıq. Hidayət, rahat düzəlt var özün üçün. Yavaş, yavaş, yavaş. Bu laf bərkiydi. Biz davam edirik. İkinci challenge-imizdə cərimə zərbələri olacaq. Olimpiya çempionumuz o nöqtələri özü seçir. Haradan ona rahatdır, oradan da zərbələr vuracaq. Məsafə kifayət qədər uzaqdır. Qapıda Vaqifdir, asan olmayacaq. İzləyək. Yenə özdəyək. İki gözəl hərəkət, qapçı da super, zərbə də super. Boş yerə demirdi də, yəni Olimpiya çempionu ən azından bir dənə bu cərimə zərbəsinə qol vurmalıydı. Hidayət, xahiş edirəm, xahiş edirəm. Uğuru topmadım, baba. Danış görək necə oldu, hisslərimi bölüş bizlə. İpona oxşamır, hə? İpona oxşamır, ya. İpon 9-luq olacaq, 9-luq. Vaqif, necədir vəziyyət? Vəziyyət gərgin. Vay, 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 Y
Hidayət bildiyim Beckham'dır da, yəni daha. Vaqif üzrünü hesab elədi da, söz vermişdi futbolçudur amma. Deməli, 5 cərmə zərbəsi vuruldu. 5 cərmə zərbəsi, 2 qol, özə mükəmməl qol. Bizi növbədə isə hansı challenge gözləyir? Əlbəttə ki, penaltilər. Hidayətin çoxdan gözlədiyi, arzuladığı, qol vurmaq istədiyi penaltilər izləyin. Bu bir, amma tərəfi tutmuşdun ha, Vaqif, tərəfin tutmuşdu. Eydi ya, Vaqif oxuyur, adamın gözlərindən oxuyur ki, kim hara gedəcək, neyini edir. Bak, da istəmirəm. Ortaya vururdu Zidane kimi, amma bu dəfə Vaqif aldanmadı. Breakdance-dan gedirdi ya, bir dərdə dalar az var on. Deməli, 2 penalti artıq qolla nəticələnib, 4-dən 2. Bu da 5-cidir. Hidayət əvvəldə demişdi ki, 2 dənə minimum vuracam, yəqin ki, 3-cünü də vurmaq istəyir. Əlbəttə ki, istəyir, baxaq gəlir. Bu da 3-cü penaltidir. 3-cü qol ola bilər, 5-ci penaltidir. Qəşək, qəşək, Vaqif! Bir var futbolçunun zərbəsi, bir də var ki, fiziki güc. Bizdə gizəndir. Fiziki güc. Deməli, penalti challenge-imiz də bitdi. 5 penaltidən 3-ünü qola çevirə bildi. Hidayət, istəyirəm elə fikirləri bölüşəsən hazırda bizimlə. Necə idi ümumiyyətdə? Yəni, böyük meydan. Sən bilirəm ki, futbolu xoşlayasan, həmişə də oynayırsan, amma balaca meydançada oynayırsan. Futzalını da oynayırım. Futzalda. Zərbələr necə idi? Birinci zərbə idi ki, mən peşəkar qapçıya qol vururam. Çox xoş idi. Yaxşı istərdi. Yaxşı istərdi. Hidayət, bir dənə bir məsələyə toxunum ki, əlbəttə ki, judo ən ağır idman növlərindən biridir. Yəni, orada daim ağıl, fikir, amma başqa idman növünə gəldim. Bizim də verilişimizin elə proqramın məqsədi bundan ibarət. Vaqif, zəhmət olmasa sən də gəl, təşəkkür edirsən. Çox sağ ol. Əlaydı hər şey. Gəldin bax futbola və əlbəttə ki, bunun da haradasa yüngül 1% çətinliyini gördün də hazırda. Yəqin ki, biraz fərqli hisslərdir. Yəni, necə futbolçu ola bilərdin səncə, nə fikirləşsən? Cüdaçı olmasın, futbolçu olardım. Futbolçu olmasın. Dəqiq. Dəqiq, 100%. Atam da olsa futbol xoşdur. Hara azərkeş deyirin sən bəs? Neftçi. Neftçi. Azərbaycanda, bəs xaricdə? Xaricdə Manchester United. Mən bilirəm ki, neftçi azərkeşləri, yəni bu hissəni mütləq paylaşacaqlar. Forza Neftçiyə də salamlarımızı çatdırırıq burdan. Hidayət, sənə iki futbolçu adı deyəcəm, hər dəfə birini seçəcək. Sən başlayaq sən sevdiyin dövrdən, o 2000-lərdən. Lampard yoxsa Gerrard? Gerrard. Gerrard yoxsa Iniesta? Gerrard. Gerrard yoxsa Beckham? Beckham. Beckham yoxsa Ryan Giggs? Beckham. United azarkeş kimi əlbəttə ki. Beckham yoxsa Zidane? Oy, Zidane. Zidane yoxsa Ronaldinho? Ronaldinho. Ronaldinho yoxsa Messi? Ronaldinho. Ronaldinho yoxsa fenomen Ronaldo, Braziliyalı? Ronaldinho. Ronaldinho yoxsa Wayne Rooney? Ronaldinho. Ronaldinho yoxsa Cristiano Ronaldo? İkisi də sevdiyimdir, amma Cristiano Ronaldo. Cristiano Ronaldo. Bu ilə də bağlıyaq Cristiano Ronaldo. Hidayət, sənə təşəkkür edirik bugünkü proqramda iştirak etdin. Çox sağ ol ki, yəni gəldin. Bilirəm ki, Olimpiya çempionundan vaxt tapmaq çox ağır bir şeydir. Bütün günü tədbirlər, dəvətlər digər yerdə. Yenə də səni bir daha təbrik edirik. Vaqif, sənə də təşəkkürümüzü bildiririk. Çox sağ ol, bunu yardım etdin. Hörmətli izləyicilərimiz, bugün yeni layihəmizdə ilk qonağımız Olimpiya çempionu və artıq mən əminəm ki, Azərbaycanda bir çox az yaşlı uşaqların bir idealına çevrilən, kumirinə çevrilən Hidayət Heydərov idi. Onun necə zərbələr vurduğunu gördünüz. Bizi izləməyə davam edin. Başqa idmançılarımız başqa-başqa idman növlərində qüvvələrini sınayacaqlar. Kanalımıza abunə olun. Sağ olun, salamat qalın.